Salam. Alo. Akşamınız xeyir. Bəli, salam əleyküm. Salam əleyküm. Necə? 070 ilə 266. Təbii ki 28. Yaxşı oğlum, yaxşı. Bu nə məsələdir? Bəli, nə olur? 72 28. Hə. Bu bəli. Ben hemen kardeşler değil, orada neyse problem olur, problem yaşanır, ne bileyim, bir tane daha olur. Kardeş, bizim kendin şimal hissesinden götürür, dağ hissesi. Kentden 5-6 kilometre aralı mesafede kendin üst tarafı. Bizim görüş sahamızdı, haradasa çoxdur da diğer bir minikler. Onu o vaxtı 2005-ci ildə bir nəfərə rayon sakini adı ilə başqasıdır, kimisə bilinmir. Bir nəfərə icara üsulu ilə veriblər 99-cu ilə. İldə, 99 illik. 2019-cu ilə fevral-mart aylarında da həmin müqavilə ləğv olundu dövlət tərəfindən. Bələdiyyə tərəfindən protokollaşdırdı, ləğv olundu, bu işlər sona getirdi. Bir nəfər sahibkar da 3000-4000 heyvanla gəlib bizim dağa. Satıblar ki, bu burada heyvan otaracaq. Kənd zamanda həmin heyvanlar da dağ hissəyə bizim əkin sahələrimizin içi ilə aparırdılar. Kənd zamanda da bir 50-60 nəfər etiraz əlaməti olaraq yığışdılar ki, bunu qaytaraq geri. Sahibkar dirəndi durdu ki, bunu eləmək olmaz. Bu mənim yerimdir, mən aparacağım burada oturacağım. Bizim icra nümayəndəsi də, bələdiyyə də dirəndi çıxar cəmaata qarşı ki, bu olmaz da belə bir şey. Yəni, bir gecməlidir, bu torpaq satılıb, bunu, mən də şərti qoydum qarşısına ki, torpağın müqaviləsi ləğv olunub. Göyçay Ədliyyə, regional ədliyyə şöbəsi var orada, protokol da o həmin şöbədədir. Bələdiyyə sədri də həmin müddətdə, həmin də Abdülhəmid olub. Bələdiyyə sədri bir dəqiqə hal-hazırda işləyir. Yox, o sədri çıxartdılar, yox. Sədri çıxıb, kim gəlib onun yerinə? Kim şeydə o babasınlarla biri var, özə bu təzə protokol yazıblar özünə imzasız, zasız elə belə əl yazması ilə protokol yazıb. Çünki bizim yazdığımız protokolun kötüyü göysər regional ədələyə idarəsindədir. İndi bizə də biz, qardaş, bizə torpağımızı da bastılar, taxıl sahələrimizə maşınla içində gəzdilər, 2000-2500 qoyun da içindən keçirdilər. Zəng elə bilər, bütün polis şöbəsi, Aksuray polis şöbəsinin rəisi başda Fəxrəddin Abbasov cənabları olmaqla bütün polis heyəti. Kənd cəmaatının hamısını polis zorakılarına məruz qoydu, 20 nəfər apardılar, içəri saldılar. 15 nəfərin cərmələdilər 4 sütkadan sonra qalan 5 nəfərinə də 10 sütka həbs verdilər. İndi də biz qalmışıq ki, həmin heyvanlar oturub bizim mərkəzdə, dağda suğumuzun üstündə, içməli suğumuzun. Kəsib və suğumuzu kəndə gələn dağ suğun. Bizim içmək suğumuz ondan. İndi biz həmin sütkan da narazıyoruz. Görüşümüzdən də Allah tərəfindən də qurban olma Allah'a. Bu illərə də heç nə yoxdur görüşümüzdə, taxıl sahələrimizdə. Bu yüzden də bunlar gəlib oturublar orada, heç kimə də heç nə deyə bilmirik. O 2000-3000 baş heyvan var, o qonaq, hansı ki, 2000-3000 baş icra hakimiyyətinin qoyunudur. Arkadaş, icra hakimiyyəti özü gəlmə adamdır, bilinmir nəyi var, oktyabr ayının birində gələn adam, bilinmir nəyi var, nəyi yoxdur. Namiq müəllim, Namiq müəllim, bir dəqiqə üzr istəyirəm Silviya Zorlandan. Deməli, həmin, familiyası nədir bunun? Vahid Tağıyev, icra hakimiyyəti Şabran rayonunda rəis olub, oradan gəlib bizim rayona. Bizim rayona çatıb, burada indi məsələ nədir? Burada sahibkar olan adam var, o sahibkar 4 qardaşlar restoranının yəsidir. Başa düşürsən, mən oyla bugün görüşdüm, mən ona dedim ki, bu tutulanlar arasında şəhid evladı var. Azərbaycan uğrunda şəhid olmuş qardaşımızın evladı oradadır. Onun üçün ənə xəstə evladı var. Həmin o... Həmin də danışıramız. Bəli. Kimdir? Qamətdə danışıramız. Qamət müəllim, necəsən? Qamət müəllim. Sağ ol, çox sağ ol, Dəhmən. Mən bir şeydə nəzərinizə çatdım. Buyur. Bunda qeyd edin, işıqlansın. Buyur. Bizim həmin şəhidin atası 30 yaşında Tərtər 94-cü ildə Tərtər uğrunda gedən döyüşlərdə həlak olub. Bu adam torpaq uğrunda olub. Həmin onun evladı, tutulan evladının 5 yaşı var idi, atası öləndə. Bəli.
ona hörmət qoymaya, o da torpaq uğrunda çalışırdı ki, mənim əkin sahəmin içindən, mənim çörəyimin içindən keçirsən, sən çörəyimi tatlayırsan. Ermək, sizə inandırım ki, o bir senar idi, yazılmış bir senar idi ki, biz o soyqırımları biz görməmişdik, ancaq inana bilmirdik ki, erməni daşınaqlar deyək də belə bir hərəkət eləyə bilər. Ancaq bunlar bizə qarşı gözümüzlə gördük ki, o senar onlardan qüvvəli idi. Namiq müəllim, mən üzr istəyirəm, yenə bir şey qeyd edeyim ki, deməli, burada göstəriş icra hakimiyyəti tərəfindən polislərə veriləndən sonra mən topladığım məlumat həmin sürü indi bu rayonun digər sakini, güya sahibkar kimsə bir iş adamıdır, Sumqayıtda yaşayandır, bu bunun göstərişi iləndir. Biz həmin... Bəli. Polis ora gəlincə icra hakiminin adından xüsusi istifadə edirdilər. Yəni, yalan məlumat idi o icra hakimiyyəti söhbəti. O sahibkar imkanlı adam idi ki, o polisi ora törtüs, ora başçının adından istifadə edirdi. Bunlar başçının adından icra nümayəndəsi, bələdiyə başçının adından özü aldadırdı qamadı. Mən bir şey nəzər üzə çatdırım ki, polisin ixtiyarı yoxdur vətəndaşı döyməyə. Ancaq burada icra başçısı göstəriş verəndən sonra... Bu rejim bilirsən Gestapo rejimiydi ha. Ha. Əli Yalan kənd cavanı, qoca bir 75 yaşında bizim Ağsaqqal Rəhəm müəllimə 51 il pedaqoji stajı olan, 34 il bir böyük bir kollektivə rəhbərlik edən bir şəxsi tutub aparıblar, içəri bir sitka saxlayıblar. Deyilmədiyi söz qaldı. Bəli, Namiq müəllim. Namiq müəllim, Qamət müəllim, bizim kəndimizin nümayəndəsidir. Qamət müəllim nə danışırsa, o məndən savadlıdır və çox şeyləri bilir. Elə Qamət müəllimin danışığına qulaq asın və danışın nələr var və bu barədə biz nəyiniyək? Bəli, buyur. 54 yaşında ikinci tip şəkər xəstəsi 10 dəfə soxub içəri çıxardı, Allahın bir qurtum suyun verməyələr. Bu nə öz başınalıqdır? Mən. Bunu xaric edirəm, bunu işıqlandırın. Da bir 75 yaşında deyirəm bir Rəhim Əhmədov adlı müəllim. İndi hal-hazırda təqaüddədir, pensiyadadır. Bu adam 51 il pedaqoji stajı var. 34 il məktəb direktoru olub. Məktəb direktoru polislə də işləyib, icra hakimiyyətində də işləyib. 20 ildən yuxarıdır ki, seçki komissiyasının sədridir. Bizim deputatımızı da o seçir, bələdiyyəmizi o seçir, prezidentimizi də o seçilməsində onun xüsusi köməyi var. Həmin şəxsi ayaq üstündə at susuz. 75 deyilmədiyi sözlə qalmıyor o şəxsi. Özü həmin dəst dediyi uşaqların qarşısında 25-30-30... Ən azından şagirdlərin yanında müəllimin laqeyd, yəni ki, bax, orada elə bir şeylər var ki, bunlar telefonda deyilmir. Kənd cəmaatının var yoxuna söhüşlər olub, təqqir edici ifadələr olub. Yəni, Qamət müəllim özü orada iştirakçı olub. Bugünkü günü bunu... Mən şəxsən o nədər deyim, o soyqırım deyəcəm ona. Nə bilim, mən bir genosidlik var idi onların əməllərində. Bir, nə bilim, Gestapo rejimi idi, mən oyla qarşılaşdım. Şəxsən o, həmin o aksiyanın iştirakçısı idim mən. O aksiya deməyək da biz ora. Biz görürük, bizim əkin sahələrimizi yat heyvanlar basırsa, yəqin ki, Azərbaycanın hər bir vətəndaşı öz torpağı uğrunda mübarizə aparar ki, bu yat heyvanlar nədir? Bu niyə gəlir, bura çıxır? Düzdürmü, Qamət müəllim? Bilirsən nə fərdi? Buyur. Bizi çox, belə çox səviyyəsiz vəziyyətə saldılar. Ha, bax, bunu da demək istəyirəm. Bəli, bizim orada ölənlərimizi söyüblər, təqqir eləyiblər. Ölü-dürü söhüşü, var yox söhüşü, arvad uşaq, bunların anasını batsın, belə eləsinlər, hər gün bəri, belə şey olmaz axı. Eləsi var ki, polislər maşınla vırıblar orada, Namiq müəllim, bunları eşidirsinizmi siz? Bəli. Əkin sahəsində, taxılın içində post patrol maşını ilə bizim cavanları hər rey vururlar, yıxırlar, basırlar maşına duvente ilə. Bəli. Sizdən xaric edin ki, məlum, bu ismi də götürürüm, bu adı Anar Həmidov adlı bir serjant. Bəli, Anar Həmidov. Həmidov, Anar Safaov adlı bir serjantdır, şərəfsizin biridir. Bütün polis əməkdaşlarının hamısını şərəfsizliyi də desə, o axsurayında hamısı şərəfsizliyidir bugünkü gündə bizi üçün. Çünki biz belə bir vəziyyətə düşmüşdür ki, ona görə deyirəm. Başda Fəxrəddin Abbasov olmalı özü gəlmişdir. Gəlsin. Orada deyirlər, söhüş söyən Qamət müəllim. Fəxrəddin Abbasov olub, kət camatının var yoxuna söhüb, ana bacısına söhüb. Bəli. Polislər hamısı söhüşdə qatılar, dubinke ilə camat əllərinlə qatılar qabalıdır. Qamət müəllim, mən bir söz deyim də. Durun. Bu...